Uzun illərdir ki, vasitəçi rolunda çıxış edən bir ölkənin rəsmi nümayəndəsi verdiyi şərhlərə daha məsuliyyətlə yanaşmalıdır. Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva Fransa'nın Ermənistandakı səfərinin Azərbaycanda hərbi qənimətlər parkının açılışı ilə bağlı müharibə tamaşa predmeti olmamaldır şərhinə belə cavab verir. Əvvəla qeyd etmək istərdim ki, Fransanın Ermənistandakı səfirin hər hansı bir məsələ ilə bağlı şərh bildirmədən öncə öz ölkəsinə nəzər salması, bu və ya digər məsələlərin onun ölkəsində nə şəkildə həyata keçirildiyinə diqqət yetirməsi yaxşı olardı. Tarix boyu çoxsaylı müharibələrdən keçən və bu müharibələrlə bağlı kompozisiyaları, səfirin dili ilə desək, tamaşaları müxtəlif muzeylərdə sərgiləyən Fransa səfiri bizə düşməndən götürülən qənimətlərlə necə davranacağımızı mı deyəcək? Fransa səfərinin Ermənistanın məğlubiyyətini dırnaq arası ləyaqətli məğlubiyyət adlandırmaqı da maraq doğurur. Bəlkə Fransa səfirinə görə Ermənistanın 30 ilə yaxın davam edən təcavüzkâr siyasəti də ləyaqətli işğal olub. Ləyaqətli davranan ölkə birinci növbədə qonşu ölkənin ərazilərinə iddia ilə çıxış edib bu ərazilərin bir hissəsini uzun illər işğal altında saxlamaz. 1 milyon insanın hüquqlarını köbucəsinə pozmaz. Mülki şəxslər də daxil olmaqla insanların məqsədli şəkildə qətlə yetirməz. Ləyaqətli ölkə hərbi əməliyyatların dayandırılmasına razılıq verdikdən sonra digər ölkə ərazisinə terrorçu qrupu göndərməz və mina xəritələrini gizlətməklə insan həyatına təhlükəət örməz. Görünür, Fransa səfərinin ləyaqət anlayışı fərqlidir. Uzun illərdir ki, vasitəçi rolunda çıxış edən bir ölkənin rəsmi nümayəndəsinin verdiyi şərhlərə daha məsuliyyətlə yanaşması gərəkdir.